Ehtimal deyim ki, insanın bəzi zahiri mərhəməti ola bilər, amma imandan qaynaqlanmaya bilər. Aldanmayasan gərək. Heç mərhəmət də 100% zəmanət vermir ki, səndə iman var. Onun üçün dəlil tarixdən deyim, Muaviyyəyə əleyhissalamın şəhadət xəbərini çatdıranda Muaviyyə oturdu, zar-zar ağladı əleyhissalamın şəhadət. Baxarsan, deyirsən, maşallah, nə ürəyi yumşaq adamdır bu, nə mərhəmətli insandır bu. Bir ömür əli ilə müharibə aparan insan oturur əlinin şəhadətini ağlayır. Ömər Sədin vəziyyətinə baxın, xeymələrə hücum eləyəndə o oyunbazlıq eləmirdi, valla kim özünü göstərirdi. Adam qalmamışdı ki, özünü göstərsin. Xeymələrə hücum çəkəndə Ömər Səd fəryad eləyib ağlayırdı. Fəryad eləyib göz yaşı tökürdü. Maşallah, nə qədər mehriban adamdır. İlk oxu o atmışdı İmam Hüseynə tərəf. Və qoşunun komandanı o idi. İnsanın ola bilər vücudunun dərinliyində iman olmasın, dərindən qaynaqlanan mərhəmət olmasın, amma ruhun üzdə olan qatlarında atifə olsun. Qəribə varlıqdır insan. Ruhun üzdə olan qatlarında mərhəmət, əxlaq olsun. O mərhəmət gərək vücudun daxilindən qaynaqlansın. Deməli, bizdə mərhəmət də olsa bəlli deyil, imandandır yoxsa yox. Bəlkə bizim vücudumuzun üst qatında bir qədər rəhmət var. Dərini daşdan da möhkəmdir ruhumuzun. Sərtdir, kobuddur, imansızdır. Ayıq olaq, bu zamanda ayıq olaq. Həm özümüzü tanıyaq, həm başqalarını tanıyaq. 5-10 dənə səthi əməllə başqalarını dağ başına qoymayaq və özümüzü də şirdib dağ başına qoymayaq. Bəs necə eləyək, müəyyən eləyək? Bilmirəm valla. Necə eləyək, müəyyən eləyək? Adam dəli olur, qalır. Ona görə hidayət bu qədər çətindir. Yəhdi mən yəşə, Allah istədiyini hidayət edir. Allah kimi istəyir? Kimin əlindən tutur, de bilək, mən bilmirəm ki. Mən bilmirəm. Uzun prosesdir, dərin prosesdir. Bizim vücudumuzun dərinliyində bir qab var, o iman qabıdır. Onun içində nə var biz bilmirik. Müəmmadır. Bəziləri əxlaqın arxasında gizlənir, bəziləri əməlin arxasında gizlənir. İman gizli hissədir, çox gizli hissədir.